Akşamınız xeyir olsun, əziz Ayna İstili kanalını sevimli və daimi izləyiciləri. Mən burada əyləşən tamaşaçılarımı salamlamaq istəyirəm. Bizim ekspertlərimiz Ruslan Vəliyev, hüquqşünas, Aydın Əbiyev, ailə psixoloqu və bizim digər ekspertlərimiz də var. Simsa jurnalının baş redaktoru İradə Nurəddin qızı, Respublikanın vektoralisti Natavan Hacıyeva və Azərbaycan Respublikası Səhiyyə və Sağlam İctimai Birliyinin sədri Lətəfət Əlizadə. Və düşünürəm ki, bugün də bizim müzakirə eləməyə mövzularımız da var. Qonaqlarımız, şikayətçilərimiz də artıq əyləşib. Amma mən studiyamıza bir dənə də eksperti və fəxri qonağımız dəvət eləmək istəyərdim. Respublikanın əməkdar artisti Zemfira xanım Sadıqova. Buyursun. Buyurun, əyləşin Zemfira xanım və mən düşünürəm ki, Zemfira xanımın da həyatı, yaradıcılığı, ikinci həyatı siz üçün çox maraqlı olacaq və mən bir şey də xatırlatmaq istəyirəm. Zemfira xanımı siz hamınız hal-hazırda çox nurani bir xanımdır. Baxırsınız və fikirləşirsiniz ki, hansı filmdə daha çox yadda qalıb? Əgər yadınızdadır, Dəli Kür filmində Mələk obrazını yaradan aktrisamızdır. Ruslan bəy, mən istəyərdim ki, siz deyəsiniz ki, biz necə yardım eləyə bilərik? Mən əvvəla bir dənə sualım var idi. Buyurun. Siz deyirsiniz, uşaqlar ev şəraitində anadan olublar. Həkim iştirak eləyibdir? Valla, birinci uşağı evdə olub, öz başına olub. Amma ikinci uşağı bir sutka evdə qalıb, olmayıb, aparmışıq, elə bil ki, kəsməklə olub, o da yatmayıb. Nə yoldaşından o ayrı, o xəstəxanada yatmayıb. Tip məhsəsində olub da. Yəni, birinci uşaq evdə, ev şəraitində olub, həkimin iştirakı olmadan, o birisi övladlar isə tip məhsəsində, düzümü? Tip məhsəsinin arayışı var. O pasportu olmadığına görə heç bir şey vermək verir. Nigahı yoxudur onların. Nigah olmadığını heç biri. Hər bir halda doğum faktı uşağın doğum haqqında tibbi şəhadətnamə verilir. Tibbi şəhadətnamə əsasında doğum faktı müəyyən olunur. Orada yəni fakt, uşağın doğulma faktı müəyyən olunur orada. O ki, qaldı köməklə bağlı Azərbaycan Respublikası Mülki Prosesiyal Məcəlləsinin 307-ci maddəsinə əsasən məhkəmələr xüsusi icraat qaydasında işlərə baxır. Qanunverici xüsusi icraat qaydası işlərin dairəsi müəyyən eləmişdir. Bunlardan biri doğum faktının təsdiq edilməsi. O deməkdir ki, hər hansı vətəndaş, yəni valideyn uşağın doğum faktının qeydə alınması ilə bağlı ərizə ilə məhkəməyə müraciət edə bilər və belə olan halda məhkəmələr istənilən mötəbər sübuta əsaslanaraq uşağın doğum faktını müəyyən edir və qeydiyyat orqanına doğum haqqında şəhadətnaməsinin verilməsi öhdəliyi qoyulur. Vətəndaşlıq vəziyyəti qaydaları haqqında qaydalar var, qeydiyyat haqqında qaydalar var. Nazirlər Kabineti tərəfindən qeyd olunub, təsdiq olunub. Orada göstərilir ki, uşağın doğum faktı tibb müəssisəsinin şəhadətnaməsi və yaxud da ki, həkimin arayışı əsasında. Əgər bunlar olmadıqda məhkəmə qaydasına təsdiq olunur. Yəni, xanım... Nailə xanım, Simə xanım, zəhmət olunuz, gəlin bura xayiş edirik. Nailə xanım, gəlin bura. İstəsələr, əgər təbii ki, xanıma biz köməkli eləyə bilərik. Eləyə bilərik, yəni ki, uşaqlar... Məhkəməyə atası adından, atalığın etirafı faktı, yəni əsasən bu atalığın etirafı və doğum faktının müəyyən edilməsi ilə bağlı müraciət olunacaq ərzə atası tərəfindən və orada uşağın doğum faktını təsdiq edilməsi üçün anası, bacısı, qonşular, yəni bunlar məhkəmədə iştirak eləyib, doğum faktı müəyyən edildikdən sonra uşağı doğum haqqında şəhadətnamə veriləcək və orada ata qrafasında, atası, ana qrafasında anası. Bir dəqiq olarmı? Aha, buyurun. Mən bilirəm, çünki mən öz uşaqlarıma deyiləncənə bitirqə götürmüşəm. Yəni, dediyiniz yaxşı başa düşürəm. Amma bunlar məhkəməyə müraciət ediblər, heç məhkəmədən içəri qoymayıblar bunlar. Nəyə görə? Mən bunu başa düşmürəm ki, heç qulağınızı görsün, nə deyil? Edilməsi qadağandır. Yəni, hər bir müraciət məhkəmədə baxılmalıdır. Siz ola bilsin ki, sizin məhkəmə müraciətinizi vəkil tərtib eləmişdi, hüquqşünas tərtib eləmişdi, yoxsa özünüz yazmışdınız? Vəkilə heç bizi qoymadılar girəyə, ay sənə qurban olun. Yox, vəkilə, üzr istəyirəm, vəkil məhkəmədə olmur. Yəni, vəkil istənilən yerdə olur. Özünü tutmalı. Siz özünüz müraciət eləyə bilərdiniz, istənilən hüquqşünasa, hüquq məsləhətxanaları var, Salyan rayonunda var, yaşadığınız rayonlarda var məsləhətxanalar.
var. Müraciət eləyə bilərdiniz, onlar sizə tərtib eləyə bilərdilər. Yəni o ondan ötürü məhkəməyə getmək demək olar ki, lazımdır. Amma Ruslan bir şey demək istəyirəm. Yəni ki, bunlara yardım eləyə bilərik. Yəni sənədlərini almaq. Əlbəttə, orada mən belə bir böyük bir problem görmürəm. Əgər sənədlər varsa, qızın mərhumun şəxsiyyət vəsiqəsi vardı. Vəsiqəsi yoxdur, ölüm sənədi vardı. Ölüm sənədi. Hər bir halda, yəni o sənədlər toplanılıb məhkəməyə veriləcək. Yaxşı. Mən istəyirdim ki, siz gedin qonaq otağına, qonaq otağında. Gəlişdən sonra Ruslan bəy sizinlə bu haqda danışacaq. Buyurun. Hər bir halda əməliyyat keçirilirsə bu qeydə alınır. Yəni, ola bilməsin ki, vətəndaşın şəxsiyyət vəsiqəsi olmadığı üçün hər hansı bir əməliyyat tibb müəssisəsinə qeydiyyat alınmasın. Onun borcu idi. Yox, əməliyyat inanmıram ki, qeydə alınmır. Yəqin ki, onun qeydə alınıbdır. Mən həkim kimi deyirəm sizə, onun borcu idi. Əlbəttə o verməli idi. Əgər əməliyyat aparmışsa da, xəstəxanadan çıxan yəni, onun əldə arayış formasında biz ala bilərik. Ruslan bəy, orada dedi ki, mən hüquq işi nasıl olmaq istəyərdim və ona görə istəyərdim. Bilirsiniz, doğrudan çox pozitiv bir sujet idi. Mən hesab edirəm ki, bu cür insanlar örnək olmalıdır və belə bu cür insanlara bütün cəmiyyət köməkləməlidir. Xanımın düzdür, belə bir vəziyyəti olsa da xanım arzusu var, hüquqşünas olmaq, öz üzərinə çalışsa. Bu dəqiqə çoxlu distans təlimlər var, distans tədrislər var. Yenə də təhsil ala bilər. Əlbəttə, yeni, yəni bu dəqiqə, məsələn, Bakıda oturur, başqa bir yerdə, Türkiyədə filan, başqa ölkələrdə təhsil alır və sonra gelir diplomu göndərir. Yəni bunlar hamısı mümkündür. Təbii ki, lazım gəlsə biz də öz təcrübəmizdən bu arzusunu yerinə yetirmək üçün mümkün köməkli eləmək olar. Yetər ki, istək olsun və təbii ki, buna mən düşünürəm ki, Səmirə xanım bu verilişə baxanda bu arzusunu